Salam değerli dostlar ve beni daimi izleyenler. Yeni de evinizde hazırlayabileceğiniz asan, tez ve lezzetli resepleri paylaşmak için karşınızdayım. Ve günün ilk yemeği eminim ki çok beğeneceğiniz çuğundur dürüm salatı. Ardıca ana yemeği milli mətbəximizin əvəz olunmaz ləvəngisi, ama biraz fərqli üslubda. Ve nihayet bu güzel təamlardan sonra şirniyyatımız əla ve asan bir moruq tortu. Ha, hazırsanız gəlin yaxın oturun, başlayaq. Və əziz dostlar, ilk öncə nədən başlayırıq? Əlbəttə ki, tortdan başlayırıq. Çox asan və eyni qaydada çox ləzzətli bir tort olacaq. İlk öncə başlayırıq biskvitdən. 5 ədəd yumurta lazımdır mənə, bunu qarışdırma qabına boşaldıram. Və biskviti bişirəcəyik, əlbəttə ki, sobanı açmalıyıq, 180 dərəcəyə gətirəyik, ta ki biz biskviti hazırlayana qədər. Sobamız 180 dərəcə isinənə qədər biz də biskvitin hazırlığına davam edəyik. 5 ədəd yumurtamızı qarışdırma qabının içinə qoyduq. Qabımızı bağlayırıq və yavaş-yavaş işə salırıq. Bu arada 130 qram şəkər tozu var. Bunu da yanımıza qoyaq ki, artıq yumurtalar köpüklənməyə başladıqda yavaş-yavaş şəkər tozunu əlavə edəcəyik. Artıq qarışımımız hazırdır. Həm rəngi dəyişdi, həm də istədiyim kimi qabardı. Gördüyünüz kimi rəngi bəyaza doğru getdi. Belə bir şpatula götürək yanımıza və bu qabımız hələlik burada dursun. Bütün quru ərzaqları bir-birinə qarışdıraq. Burada 125 qram unumuz var, ələkdən keçmiş. Bir paket qabartma tozumuz var, bunu əlavə edirəm unumuza. Bir paket şəkər vanilin var, bunu da əlavə edirəm qarışdırma qabımıza və təxminən bir 25 qram, bu da 25-30 qram eləyər. Nişasta var burada. Nişasta da əgər siz ölçü ilə götürməyəcəksinizsə, 2 dolu qaşıq nişasta eləyəcək. Bunu da əlavə edirik quru qarışımımıza. Hamısını birlikdə yavaş-yavaş yumurtanın hazırladığımız qarışımına əlavə edirik. Amma elə əlavə edirik ki, havası çıxmasın. Yəni havası yatmasın və biskvitimiz çox gözəl havalı olsun deyə. Yavaş yavaş bu qarışımımızı əlavə edirik. Bu şəkildə də qarışdırırıq altdan yuxarı. Şpatil vasitəsilə. Artıq sizlərə asan tort reseptlərini paylaşıram ki, siz də evinizə hər insana tort bişirmək biraz çətin gəlir. Amma bu cür reseptləri evdə də uyguladığınız zaman, yəni bişirdiyiniz zaman, sınaqdan keçirdiyiniz zaman anlayacaqsınız ki, tort bişirmək nə qədər asandır. Çünki qəliblərə ehtiyac yoxdur. Bir qəlibə qəşəncə bunu yayırıq. İstəsəz, əgər ailə üzvləriniz çoxdursa, iki qat eləyə bilərsiniz və iki yerə bölə, yəni iki siniyə bölə bilərsiniz və eyni qaydada da korjları, yəni alınan korjları da 4 yerə deyil, 5 yerə və yaxud da 2 yerə və yaxud da 3 yerə ona uyğun olaraq bölə bilərsiniz. O zaman tortun da ölçüsü artıq ya böyük, ya balaca ola bilər. Hər daim deyirəm sizə ki, ölçüləri yəni 2 qatına, 3 qatına artıra bilərsiniz. Tam olaraq sizin ailə üzvlərinizə və yaxud da gələcək qonaqlarınızdan asılıdır. Əgər çox adam üçün bişirəcəksinizsə, əlbəttə ki, çox atmanız məsləhətdir. Okay.
artık korucumuz hazırdır. Yani korucumuzun xəmiri hazırdır. Belə birisini götürək. Yağlı kağızla da istifadə edə bilərsiniz və yaxud da silikon patınız varsa, silikon matınız varsa ondan da istifadə edə bilərsiniz. Və qarışımı qəşəngcənə bu silikon matın üzərinə yayırıq. Artıq gördüyünüz kimi çox gözəl mata yaydıq və sıra gəldi çatdı bu gözəlliyi sobaya göndərməyə təxminən bir 10-12 dəqiqəlik. Korucumuz burada hazır olana qədər biz də buna qədər kremimizi hazırlayaq. Kremin hazırlığı üçün 400 mg qaymaq lazımdır 33% yağlılığından daha yüksək. Yəni ya 33 olacaq minimum və ya 35% yağlılıq olacaq ki kremimiz gözəl olsun. Və burada təxminən 2 yemək qaşığı pudra şəkər var. Bunu da əlavə edirəm qabımıza. Və bu 2 dənə ingredientləri qəşəngcənə çırpırıq. Burada 15 gram jelatinimiz var. Bunu qəşəngcənə su ilə qarışdırırıq, həll edirik və qoyuruq yanımızda dursun. Artıq gördüyünüz kimi qaymaq çox gözəl qarışdı və sərtləşdi. Biraz zaman tələb edir əlbəttə ki. Və burada 15 gram jelatin qarışdırdıq. Yəni dükanda satılan toz jelatin, əlbəttə ki bitki jelatindən istifadə edirəm. Bunu da su ilə qarışdırdıq və qarışımızın içinə əlavə edirik. Daha sonra qarışdıracaq və sərtləşəcək bizim bu qarışım kremimiz. Və əlbəttə ki, yoğurtdan istifadə edirəm. Bu da meyvəli yoğurtdur. Zövqə görə əgər krem çox olmasını istəyirsə, yəni kremin çox olmasını istəyirsinizsə, yəni 400 qramla 500 qram arasında qarışdıra bilərsiniz. Yəni 200 qram bu tam olaraq zövq məsələsidir. Bunu da qəşəngcənə yenə də qarışdırırıq. Əslində, mən toz jelatin niyə istifadə elədim, dostlar? Bilirsiniz ki, bundan qabaq yarpaq jelatin də istifadə eləmişik, agar-agar da istifadə eləmişik. Yarpaq jelatin və agar-agar tapmaq biraz çətin məsələdir. Onun üçün, yəni toz jelatindən istifadə elədim ki, dükanlarda çox yerdə satılır. Siz də əgər evinizdə bu cür bir krem, yəni musa bənzər bir krem hazırlayacaqsınızsa, toz jelatindən də istifadə edə bilərsiniz. Yəni kreminiz sərt bir şəkildə sərtləşəcək və tortunuz çox gözəl duracaq. Yəni görünüşü çox gözəl olacaq. Bu arada yenə də qeyd eləmək istəyirəm ki, heyvansal deyil, bitkisəl olaraq jelatin istifadə edirəm. Çünki bilirsiniz ki, heyvansal bəzən, yəni çox vaxtı donuzdan istifadə edirlər. Onun üçün mən də donuz rasonunda istifadə etmədiyim üçün bitkisəl jelatina üstünlük verirəm. Və artıq kremimiz də hazırdır, bu burada dursun. Korucumuz da yavaş-yavaş soyuyur. Sıra gəldi, çatdı. Sinidən korucumuzu boşaldı və tortumuzu yığmağa. Artıq korucumuz da soyudu. Tortu yığmağın vaxtı gəldi, çatdı. Korucumuzu bu şəkildə görürsünüz. Yəni, çox rahat sılpatdan ayırdıq. Belə bir qəlib götürdüm dostlar ki, bu yuvarlağını kəsəcəm. Amma siz evdə istədiyiniz qabdan və ya qəlibdən istifadə edə bilərsiniz. İnanın mənə ki, korc yumuşaqlığı və qabarıqlığı tam istədiyim kimi oldu. Yəni siz də bu reseptlə addım və addım ilərləsəz, bu cür bir korc sizdə də alınacaq. Bu cür yuvarlaqlar kəsirəm. Görürsünüz necə gözəl kövrək bir korc alındı. Tam da istədiyim kimi oldu. Və yenə də eyni qaydada qəlbi istifadə eləyərək bu cür çalışıram ki bitkimiz az olsun.
korcudar kifayet elədi bizə. Bu qalıqları da qəşəncənə didək ki, tortun üzərinə dediyim kimi istifadə eləyəcəyik. Yadımdadır ki, anam hər daim bunu bu cür, bu şəkildə yuvarlaqlayardı ki, bilirsiniz, Qudrər tortu hazırlayanda bu cür eləyirlər, iki cür olur, yəni deni noçu deyirlər, yəni gecə-gündüz və Qudrər tortuna eyni şəkildə eləyirlər və bu cür korcuları xırdalayırlar. Siz də əgər əllə xırdalaya bilərsiniz və yaxud da blenderda istifadə eləyə bilərsiniz. Əllə əlbəttə ki, istədiyiniz ölçülərdə bunları xırdalaya bilirsiniz. Buradakı qırıntılarımız da hazır. Sıra gəldi çatı kremimizi soyuducuya qoymuşdum ki, bir balıcı özünü tutsun. Bunu da buradan çıxardırıq. Bol kremli olacaq və bol moruqlu bir tortumuz olacaq. Bunun üçün də ilk altlığı, əlbət ki, altlığı yerləşdirmədən öncə, yəni istəmirsinizsə ki, altlığını sürüşsün, bir balaca krem yaya bilərsiniz bu cür taxtaya ki, bizim altlığımız sürüşməsin. Ondan sonra əlavə edirik bu şəkildə və boşluqları da qırıntılarla doldura bilərsiniz, dostlar. Və sıra gəldi çatdı tortumuzu qəşəncənə bol-bol kremləyib və moruqları düzməyə. Yəni, gördüyünüz kimi, mən heç korcuları şərbətləmədim. Niyə görə? Çünki kremimiz çox gözəldir. Bir balaca suludur. Ona görə də korcularımız yumuşaq olacaq. Korcularımız özü də yumuşaqdır. Və krem də çox gözəldir. Onun üçün bol-bol kremləyirəm. Və təxminən bir yarım kilo moruq. Donmuş moruqdan da istifadə edə bilərsiniz. Əgər ki, mövsümü gəldi artıq var dükkanlarda. Təzə moruqdan da istifadə edə bilərsiniz. Bu cür moruqları da qəşəncənə dənə-dənə düzürük. Görürsünüz, sulu-sulu, qəşəng. Bunlar da bu şəkildə düzürük. Turşuluq əgər çox sevirsinizsə, əlbəttə ki, bir balaca bol düzürsünüz. Və ikinci qatı da gətiririk üzərinə bu cür. Heç sizi qorxuzmasın ki, krem kənarlardan çıxır. Daha sonra şpatli vasitəsi ilə bunları düzəldəcəyik. Əsas odur ki, kremimiz bol olsun. Yenə də bol-bol kremdan əlavə elədik. Yenə də moruqları qəşəncənə kremin üzərinə bu cür düzürsüz. Tortumuza artıq şəkil verdi və sıra gəldi çatdı moruğu üzərinə qəşəng düzməyə. Yaxşılarını seçdim ki, üzərinə düzüm.
ortasına qəşəngcə də moruğu düzdü və sıra gəldi çatdı bu qırıntılar da tərəf ətraflarına səpələşdirməyə. Daha önce çok güzel bir marenk keki hazırlamışız. Yani marenk torta hazırlamışız dostlar. Yani her tarafına bu kırıntıları serpiştiriyorum ki kurucumuz çok tatlıdır. Yani hiçbir şeyimiz zayi olmasın. Bunu da bir yerlerde istifade edeyim. Yani evinizde körpeler varsa onlara da verebilirsiniz kremle yemeğe. Veyahut da bu cür tortun üzerine de bezeyebilirsiniz. Ki tortunuz geçeng olsun. Tortumuz artık hazırdır dostlar. Sıra geldi çatdı bu gözelliği soyuducuya göndermeye ki özünü tutsun. Bilirsiniz ki krem hopmalı içine özünü tutsun. Biz diğer yemekleri pişirip kurtarana kadar. Elbette ki tahtanı değiştim. Yani kesme tahtasını değiştim. Çünkü toyuq keseceği ve toyuğu da elbette ki dediğim gibi biraz fərqi dolduracağı. Gördüğünüz gibi sadece olarak bud var. Bud hissesinden hazırlayacağım levengini. Bunun için de yani budun artık parçalarını çıkartacağım. Bu da nedir? Budun bu hissesi var. Yani tam olarak iki sümüklü yeri götürdüm. Ve bu hissesi var. Budun yani bu sümüğü buradan çıkartacağım. Yani bu mənə lazım değil. Bu arada bu resepti yani bu da izleyenler qeyd eləyə bilər əslində. Çünki niyə görə? Bu fərqli bir dolğudur. Yəni kişi başı bir dolğudur. Hər kişinin özəl olaraq bilirsiniz ki, ləvəngi elə bir yeməkdir ya toyuğun içinə doldurulur, ya bütöv balığın içinə doldurulur və masaya gəlib doğranır. Bunu biz elə eləmişkən restoran İHŞ obyektlərinə, restorana uyğun bir yemək əslində çıxartdıq ki, bizim də Lənkəran yəni yörəsinin, yəni Lənkəran bölgəsinin yeməyi insanlar individual bir şekilde sipariş verir ve dadına bakabilsinler. Fərqli var aslında. Toyuq döş ətinin içine bükənlər var. Onun kebabını eləyənlər var ki çok güzel alınır. Ama bu cür budunu yani aslında biz düşündük ki necə eləyə, nə tər eləyə. Çünkü bud hissəsini ben daha çok sevirəm yani toyuq döş ətinin hissəsindən yana budun bud daha çok tercih edirəm. Ve insanların çok aslında bud sevir. Onun için yani budda mənə göre daha lezzetli olur. Onun için bu sümüğünü çıxardırıq ve restoran yaşa obyektlerine, restoranlara uyguladığımız bir yemek olur aslında. Benim de restoranımın yani mətbəxinde böyle bir yemeği hazırlayırıq biz. Her bir Azerbaycan elbette ki bölgesi yemeğleri çok dadlıdır. Bakımızın, Qarabağ bölgesinin, bizim Qusar bölgesinin, Quba, Qusar, Balakən bölgesinin. Ama Lənkəran hem deniz yaxın, hem bilirsiniz ki oranın iqlimi çok farklıdır ve oranın yemekleri çok farklıdır, çok lezzetlidir dostlar ve ləvəngi elbette ki əvəz olunmaz yemeklerden biridir. Bu cür gördüğünüz gibi sümüyü çıxartdıq ve ortasını balaca bir bıçağla bu cür bir çertirik, yani içine kadar, budun içine kadar ləvəngini dolduracağıq. Onun için ya elinizle bu cür bir açıq yaradın ki içine bacardığımız kadar bol ləvəngini doldurabilir. Yani bu cür bir işlemi hazırladığımız zaman elbette ki budun bu hissəsini de kəsirik ki en sevdiğim çünkü dəri üstte çıkacak yani bu dəri biçdiği zaman üstte çıkacak ve toyuq çok güzel yani bu bud çok güzel bir şekil alınacak ve başlayırıq bu güzel budları qəşəngcənə sümükdən ayırırıq ve toyuqlarımızı hazırlayırıq. Artık toyuqları da qəşəngcədən təmizlədik, sümüyündən ayırdıq. Qaldı bunu marinat eləmək, ama marinat eləmədən öncə sobanı açaq. Qətirək 180 dərəcəyə. Soba burada isnənə qədər biz də toyuqlar marinatını eləyək. Əlbəttə ki, turşu ilə, balçıq turşu ilə bunları qəşəngcənə bu cür hər bir tərəfinə gələcək şəkildə qəşəngcənə sosunu vurduq. Sıra gəldi çatdı duzuna, istiyotuna əlbəttə ki. Duzunu da bol-bol eləyirik. Qara biberini də bol-bol eləyirik.
Fərqli fərqli marinatda eləyirlər. Bəzən hətta soğanla da marinat eləyirlər. Mən sadəcə olaraq turşu ilə qəşəncə bunu marinat eləyim. Ən son bitki yağını üzərinə vuracağam. Amma hələ ki ləvəngini hazırlayana qədər bunlar bu cür qəşəncə, əlbəttə ki əlcə ilə əl üzü batırmadan bu cür marinat eləyirsiniz və qoyuruq bunu yanımıza hələlik burada dursun. Biz ləvəngini hazırlayana qədər. Əlbəttə ki belə bir qab lazımdır, blender lazımdır mənə. Blender artıq düzəldi, düzəltdim qəşəncə və 2-3 dənə soğan. Ümumiyyətlə ləvəngi elə bir şeydir ki, hər kəs zövqünə görə hazırlayır. Yəni mən bir balca suyunu, yəni soğanın suyunu süzəcəm. Bəzən hətta görmüşəm ki, ləvənginin soğanını qovururlar. Yəni mən qovurmayacağam, qırmızı soğandan hazırlayacağam. Soğan 3 ədəd mənə tam olaraq kifayət eləyəcək. Yəni bu zövq məsələsi dediyim kimi, istəsəz qozunu çox eləyin, istəsəz turşunu, istəsəz soğanını. Bu individualdır, hər kəs fərqli-fərqli sevir. Onun üçün mən biraz qozu bol olan, soğanı yerində olan bir turşu hazırlayacağım, yəni ləvəngi hazırlayacağım. Bunun üçün soğanları bu şəkildə incəliyirəm ki, blender rahat-rahat bunları istədiyim kimi incəliyə bilsin. Yəni suyu sıxana, çıxana qədər bunları blenderda qəşəncə pürə halına gətiririk. Soğan tam istədiyim kimi pürə halına gəldi, sıra gəldi, çatdı bunu belə bir süzgəcə boşaldıb və qozu çevirənə qədər, yəni qozu toz halına gətirənə qədər soğan burada öz suyunu süzsün yavaş-yavaş. Yəni suyunda biraz acılıq var, onun üçün yəni çox da sulu olmağını istəmirəm ləvənginin. Bir balaca da bu acılıq soğandan geçsin istəyirəm. Eyni qabda da bu cür bir öncədən təmizlənmiş qoz ləpəsi var. Bunu da əlavə edirik qabımıza və yenə də qozu elə bir çeviririk ki, yəni pürə halına gəlsin, hətta yağı çıxsın. Yəni bunu da gözə yarı eləyirəm mən. Təxminən 1-2 ovuc qoz ləpəsi məncə kifayət eləyəcək. Baxaq görək, əlbəttə ki, dadından hər şey bəlli olacaq. Baxaq görək, nə təhər olacaq. Qoz da istədiyim kimi oldu. Qozu da yavaş-yavaş alaq ləvəngi düzəldəcəyimiz qabın içinə. Dediyim kimi bol qozdan, yəni bol qoz ləpəsindən ləvəngi hazırlayacağım. Görürsünüz, yəni yapışqan, yağı çıxmış, tam istədiyim kimi qozu blenderim çəkdi. Məncə bu kifayət eləyəcək. Bu qozu da saxlayaq. Bizim qəşəncə salat hazırlayacağıq. Dürüm salatı hazırlayacağıq. Əlbəttə ki, çuğundurdan bunu da saxlayaq salatımıza. Əla, istədiyim kimi oldu. Ləvəngi üçün qoz artıq hazırdır. Turşumuz hazırdır. Soğan da qəşəncə süzüldü. Soğanımızı da əlavə edirik qoza. Bol qozlu, bol soğanlı. Turşusu yerində gözəl bir ləvəngi hazırlayaq. Bunu bu şəkildə qarışdıraq. Əlbəttə ki, duzunu, istiotunu vuraq. Turşu da artıq zövqə görə, yəni 4-5 yemək qaşığı tam olaraq kifayət eləyəcək. Dəfələrlə qeyd edirəm, bilirsiniz ki, Lənkəran bölgəsində gəvalı turşusundan hazırlayırlar, yəni göyəm turşusundan hazırlayırlar. Mən bugün yenə də göyəm turşusundan istifadə edirəm. Amma fərqli-fərqli bölgələrdə bilirsiniz ki, ləvəngini fərqli-fərqli
turşlardan eləyirlər. Nar turşusuyla eləyən var, zoğal turşusuyla eləyən var. Ümumiyyətlə mən zoğal turşusuyla xoşlayıram, çünki rəngi çox açıq olur və ləzzəti də çox gözəl olur. Amma əlbəttə ki, Lənkəran bölgəsindəki kimi heç bir yerdə olmur. Əllərimiz çirki olmasın deyə əlcəkləri də taxdıq və sıra gəldi çatdı bu gözəlliyi doldurmağa. Bu cür və əlbəttə ki, siniyə gedən qabı da qoyaq yanımıza, bu cür dursun və ləvəngləri bu şəkildə içinə dolduraraq, əlbəttə ki, bilirsiniz ki, burada da bir deşi elədik. Bunun da içinə ləvənglər rahat-rahat dolsun. Dolğumuzu qəşəng şəkildə bu cür doldururuq. Bol-bol və bu cür şəkil verib bağlayırıq və düzürük qabımıza. Sonuncu ləvəngini də hazırladıq. Bu cür sinimizə düzdük. Yəni bunlar çıxdığı zaman biz ümumiyyətlə bunları necə hazırlayırıq? Vakum paketləri hazırlayırıq və 120 dərəcədə qoyuruq. Təxminən 2 saat vakum paketin içində bunlar hazırlanır. Amma burada gördüyünüz kimi həm qabın içində düzdük və sıra gəldi çatdı bu gözəlliyi sobaya göndərməyə. Bunlar burada 1 saat bişsin. Hazır olana qədər də biz aşımızı süzək əlbəttə ki. Belə bir qazan götürdüm və aşı süzmək üçün böyük bir qazan götürdüm. Aşı öncədən biraz ıslatmışdıq suda, yəni duzlu suda və artıq suyumuz da qaynara düşdü. Buna biraz duz vuraq. Süzgəcimiz də artıq hazırdır. Suyumuz da qaynayır. Bismillah deyə yavaş-yavaş suyunu süzək əlbəttə ki ilk öncə artıq suyunu. Və aşımızı suya buraxaq. Bismillah. Hər daim deyirəm, yenə də təkrarlayayım bizə yeni qoşulanlar üçün. Bugün çox gözəl bir menyu hazırlamışıq və aş süzürük. Aş üçün gördüyünüz kimi böyük bir qazan götürmüşəm ki, düyü içində, yəni suyun içində dönməyə macal tapsın, yəni qəşəngcənə bişsin. Belə də bir qazan götürdüm. Bu qazanımızı da yavaş-yavaş düyümüz hazır olana qədər qoyaq ocağın üzərinə. Altını açaq. Və əlbəttə ki, kərəyağı. Kərəyağını ilk öncə biraz dibinə süzək. Ondan sonra belə bir iki dənə lavaşımız var. Əgər ki, qazmaqla əlləşmək istəmirsiniz, amma əgər ki, bizi izləyənlər sürekli izləyirsə, yəni daim izləyirsə, bilir ki, biz bundan öncə qazmağın reseptini də paylaşmışıq. Onun üçün qazmaq əgər hazırlamaq istəyirsinizsə, YouTube kanalından qazmağın reseptini də götürə bilərsiniz daha öncəki aşlardan. Səbzi plov hazırlamışdıq. Səbzi plovun məsələn orada görə bilərsiniz. Bu cür lavaşlarımızı qəşəngcənə düzürük. Ocağımızın üzəri yavaş-yavaş. Kərəyağını da süzürük. Ocağımızın altı hələ ki yanır, biraz qızarsın, ondan sonra altını bağlayacaq. Əlbəttə ki, düyümüz də o vaxta qədər bişəcək və düyümüzü də süzəcək, qoyacaq lavaşın üzərinə dəmə. Amma hələ ki, baxaq görək, tez-tez qarışdıraq ki, suyumuz qaynardı, qaynara düşüb təkrar altına dibinə yapışmasın. Yəni altını biraz azaltdım bunu, yaraya saldım. Bilirsiniz ki, bu cür çuğun qazanlar istini gec yığır, amma özündə çox saxlayır. Onun üçün yəni, yavaş-yavaş isinsin ki, lavaşlarımız yanmasın dibi, qəşəngcənə qızarmağını istəyirik. Onun üçün lavaşlar qızarsın deyə altını bir balaca azaltdım. Daha sonra dəmdə də qalacaq, istində özündə çox saxladığı üçün biraz yanma ehtimalı yüksək olur. Onun üçün diqqətli olaq o barədə ki, lavaşımız qazmaq olsun. Qazmağımız da artıq yavaş-yavaş qızarmağa başladı, düyümüz də qəşəngcənə qaynadı, altını bağlayaq və düyümüzü süzək. Artıq yoxladım, istədiyim kimi oldu. Düyümüzü də artıq süzdük. Sıra gəldi çatdı bu gözəlliyi
bu qazanımıza yerləşdirməyə əlbəttə ki, bu cür götürürük və bu cür yavaş-yavaş. Bismillah deyərək düyümüzü də əlavə elədik, altını tam olaraq bağladıq. Bir balca istəyirsiniz sarılıq verməyə əgər, sarı kök gəzdirək. Və əlbəttə ki, kərə yağı üzərinə bol-bol gəzdiririk. Deyir, kərə yağsız aş olar. Kərə yağı bol, gözəl bir aş və bu cür bir qapağı da sarırıq ki, suyu qalıb üzərinə gəlməsin plovun və bunu qəşəncənə vamfoda qoyuruq. Bu bezdə bütün o suyunu canına çəksin. Biz də keçək sonuncu yeməyimizə. Bu da çuğundur salatıdır. Çuğundur dürüm salatıdır bilirsiniz. Bunun üçün artıq çuğundurları qəşəncədən bişirdik, yumurta bişirdik və toyuq bud ətindən də istifadə elədim. Bud ətini də bişirdik. Bütün ərzaqlar artıq yanımdadır. Yəni bu cür ərzaqlardan istifadə edirik. Krem pendirdən istifadə edəcəm, amma sadə krem pendirdə heç bir dadı olmayan yəni. Labnədən də istifadə edə bilərsiniz, o da krem pendirdi bilirsiniz. Belə bir streç film istifadə edəcəm və əlbəttə ki, çuğunduru da bu cür incə-incə ilk öncə doğrayacam. Bu cür incə bir şəkildə çuğundurları doğrayırsınız. Çalışın, düzgün eləyin ki, bunları biz daha sonra qatdalayacaq. Və artıq çuğundurları da gördüyünüz kimi qəşəncənə halqa-halqa doğradıq və sıra gəldi çatdı salatımızı yığmağa. Bütün ərzaqlar önümdədir. Belə bir streç film lazımdır bizə və əlbəttə ki, çuğundurları seçdiyiniz zaman mütləq elə seçin ki, boyları biraz iri olsun və bu cür bunları düzürük streç filmə. Və gördüyünüz kimi dostlar, artıq çuğundurları da səliqəli bir şəkildə yığdıq. Sıra gəldi çatdı duzunu bir balaca çuğundurlara vurmağa. Və bütün bu ərzaqları bura yerləşdirməyə. Burada toyuq bud əti var. Yəni bud ətimizi ilk öncə diddiyi, qəşəncədən qaynatdıq əlbəttə ki, diddiyi bunları yenə də xırdaları didirik. Yəni iriləri didirik, xırda vəziyyətə gətiririk. Yumurta var burada. Yumurtanı əlbəttə ki, bölüb istifadə eləyəcəyik. İki ədəd tam olaraq yetərli olacaq deyə düşünürəm. Əgər yetməsə, üçüncündə istifadə eləyəcəyik. Bunları qəşəncənə didirik və ilk başda neynirik? Əlbəttə ki, qaşıq götürürük və ilk öncə mayonezimiz var burada, sarımsaqlı mayonez. Bunu bu cür çuğundurlarda yəni üzərinə gəzdiririk. Hər yerdə gələcək şəkildə çalışıram eləyim ki, bilirsiniz ki, dəfələrdə mayonez hazırlamışıq. Əgər kim bilmir ki, ev şəraitində mayonez necə hazırlamaq lazımdır, girsin bizim bölümlərdən birində izləsin. Hətta ayrı bölüm çəkmişik bunun üçün, xırda bir bölüm ki, orada mayonezin hazırlama qaydası mövcuddur. Və bu toyuqları da yenə də düzürük çuğundurlarımızın üzərinə. Toyuğu əlavə elədikdən sonra əlbəttə ki, bir balaca qoz ki, çox yaraşacaq toyuqla qoz, çuğundur. Yumurta bilirsiniz ki, xüsusi bir qarışındır. Məncə kifayət eləyəcək. Ara sıra
hiss olunacak arada. Elbette ki bu cür bir labne peynirinden, yani krem peynirinden istifade edebilirsiniz. Ortasına ve elbette ki bir balaca tad vermeyi istəyirsinizsə, yani şüt tam yerine düşer. Şürdü de xırdalamırıq, hələ bütöv-bütöv bura əlavə edirəm ki bu qədər yarpaq yetərli olacaq və yumurta. Tam da yetərlidir və yavaş-yavaş streç fillə bunu qəşəngcənə üzərimizə gətirərək qatdalayırıq. Bu cür bir şəkil verdikdən sonra qəşəngcənə streçin içinə büktük. Bunu göndəririk soyuducuya ki, orada bir balaca dursun, öz şəklində tutsun. Biz də ona qədər artıq masamızı düzməyə başlayaq. Əziz dostlar və artıq gəldik bugünkü verilişimizin də sonuna və təbii ki, önümdə düzülən ləzzətli görsənən yeməklərin dadımına ilk bismillah deyərək başlayıram əlbəttə ki, bu gözəl salatdan, çundur salatından baxaq görək necə oldu. Əlbəttə ki, siz hazırlasanız, biraz uzun müddət soyuducuda qalmalıdır ki, öz şəklini tutsun və çundurlar incə olmalıdır ki, istədiyiniz qəlibdə şəkli düzgün olsun. Dadı möhtəşəmdir. Əlbəttə ki, yumurta, qoz, toyuq əti və əlbəttə ki, sarımsaqlı mayonez öz sözünü bu salatda deyir. Şüyüt də təzəliyi verir. Və əlbəttə ki, sağlam qıdadır. Yəni, çundur bilirsiniz nə qədər faydalıdır. Onun üçün siz də hazırlayın. Əminəm ki, bəyənəcəksiniz. Bu çundur salatından sonra ləvəngi tam yerinə düşər. Ay, gördüyünüz kimi çox gözəl görsənir. Bu dətini də çox sevdiyim üçün inanıram ki, çox gözəl alınıb. Əlbəttə ki, toyuq ləvəngisinin yanında mütləq aş olmalıdır. Düyümüz də görürsünüz, dən-dən çox gözəl dəmdə qalıb. Baxaq görək, ləvəngi necə oldu. Əgər ki, siz də qonaqlarınızı təcrübələndirmək istəyirsiniz, yəni hər adam başı ləvəngi bişirmək istəyirsiniz, bu cür, yəni sizin üçün bir fikir oldu, bu cür bişirsəz, inanın mənə ki, qonaqlarınızı da təcrübələndirir, çünki çox ləzzətlidir, həm də ləvəngəsi də bol, toyuq da çox yumuşaq, super bir şey alındı. Və baxaq görək, şiriniyyatımız necə oldu? Əlbəttə ki, bu tort bir gün qalsa soyuducu daha da ləzzətli olacaq, özünü tutacaq, amma mən baxacam, görəcəm, əminəm ki, yəni moruq, bizim hazırladığımız krem bu torta mükəmməl bir dad verib. Yumuşacıq, çox da şirin olmayan, bir balaca turşuluğu olan tort sevirsinizsə, bu reçet tam sizlikdir. Hər birinizə içdən təşəkkürümü bildirirəm, gələn həftəyədək sağollaşıram. Uca Allah sizləri qorusun, ruz bərəkətiniz bol olsun.